Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Nizami müəllim. Bugün sizlərlə paylaşdığım sualların izahına baxacağam. Birinci suala baxaq. Yazıb ki, 8 üstü x çıxılsın. Bunu 4 vur 4 üstü x çıxılsın. 29 vur 2 üstü x çıx 24 bərabərdir 0 şəklində yazaq. Deyir, tənliyinin neçə həqiqi kökü var. Gəlin bunu 2 üstü x-a bir t deyək və böyükdür 0. O zaman bizim misalımız olur. T kubu çıxılsın 4t kvadratı çıx 29t çıx 24 bərabərdir 0. Bunu təbii ki qruplaşdıraraq da yaza bilərik. Yəni sadələşdirərək və yaxud da sərbəst həddin bölənlərindən böləni tapıb Bezu teoreminə görə bölmə prinsipi ilə də yaza bilərik. Amma gəlin ilə ən yaxşısı sadələşdirək. Məsələn, burada 29, 24, 5 vahid fərq varsa, burada bunu çıx 5t, daha doğrusu belə yazaq. Üstə gəl t kvadratı çıx 5t kvadratı, 29-u da 25t çıx 5t, 5t çıx 24t çıx 24 şəklində yazaq. Buradan t kvadratını çıxartsam t plus 1, orta ikisindən, yəni 5t kvadratı ilə 5t'dən mənfi 5t'ni çıxartarsam mötərizə xaricinə t plus 1. Buradan da mənfi 24'ü mötərizəyə çıxararsam t plus 1. Bu daha sadə olacaq. T plus 1'i çıxartarsaq t kvadratı minus 5t minus 24 bərabərdir 0. Buradan t plus 1'i əgər biz 0 eləsək, t bərabərdir mənfi 1. Təbii ki bu olmayacaq. Çünki 2 üstü x mənfi 1'ə bərabər ola bilməz. Onda t kvadratı çıx 5t minus 24 bərabərdir 0. Bunun da viyyətə görə kökləri 8 və mənfi 3 şəklində göstəririk. O zaman 2 üstü x-a biz 8 desək, x bizdə 3 edir. 2x-a mənfi 3 desək, bu isə ödənmir. Deməli, bu tənliyin həlli x bərabərdir 3. Yəni, neçə həqiqi kökü var? Sadəcə 1. Doğru cavab A variantı. Növbəti suala baxaq. 2 nömrəli suala baxıram. Bu sualı paylaşanda burada bir texniki səhv getmişdi. 4 əsasdan 5 bərabərdir 2 əsasdan x yazılmışdı. Ona görə üzr istəyirəm. Texniki bir səhv olub. Bu sadəcə vurmadır. Mən bunu sizə vurma ilə izah edim. 2 əsasdan x üstə gəl loqaritma 4 əsasdan 5 çıxılsın. Loqaritma 5 əsasdan 4 vurulsun. Loqaritma x əsasdan 2 bərabərdir. Loqaritma, baxın, bu loqaritma 2 əsasdan 5'i mən 2 vurulsun loqaritma 4 əsasdan 5 yazıram. Eyni yanaşmada yəqin ki, razısınız. O zaman loqaritma 4 əsasdan 5'i birbaşa bir a deyək. Loqaritma 2 əsasdan x-a da bir t deyək. Onda bu oldu at üstə gəl a çıxılsın 1 böl a. Əgər 2 əsasdan x-a biz t demişiksə, x əsasdan 2 olur 1 böl t. Bərabərdir 2a. Hər tərəfi t-yə vuraq. at kvadratı, 2at-ni də sola keçirək. Üstə gəl a çıxılsın 1 böl a bərabərdir 0. Bunu diskriminant olaraq tapsaq, deməli 2a-nın kvadratı çıx 4a vurulsun, a çıx 1 böl a. Bu da mənə 4a kvadratı çıx 4a kvadratı plus 4. 4a kvadratları islah getdi. Cavab elədi 4. Deməli, biz diskriminant olaraq bunu aldıq 4. O zaman t1 bərabərdir 2a plus 2 böl 2 a. Yəni a plus 1 böl a. t2 bərabərdir 2a minus 2 böl 2a. a minus 1 böl a. Nəticədə biz nəyə t demişdik? Loqaritma 2 əsasdan x1'i bərabərləşdirirəm. Bir dəfə x1 deyirəm. Buradan x1 bərabərdir 2 üstü a plus 1 böl a böl a. Bir dəfə də loqaritma, belə yazaq, loqaritma 2 əsasdan x2 bərabərdir a minus 1 böl a. Yəni x2 bərabərdir 2 vurulsun a minus 1 bölünsün a. Bizə də deyirdi ki, hasilini tapın. Tənliyinin kökləri hasilini tapın. O zaman x1 vur x2 bərabərdir 2'nin üstü a plus 1 böl a vurulsun. 2'nin üstü a minus 1 böl a
Bu da buradan bərabərdir. 2'nin üstü a plus 1 plus a minus 1 böl a. Hansı ki bu da 2 üstü 2, 4. Deməli bizim köklər hasilimiz elədi 4. A variantı gözəl sual idi. Sadəcə dediyim kimi bir orada bu hissədə vurma əvəzinə bərabərlik getmişdi. Ümid edirəm aydındır sualın izahı. Növbəti suala keçək. Növbəti sualımız, deməli 3-cü suala baxaq. Deyir ki, loqaritma x əsasdan y bir tam ədəddir. İndi mənə deyir ki, x-in üstü loqaritma y əsasdan x bərabərdir y-in üstü 2 üstəgəl loqaritma x əsasdan y. Gəlin belə yazaq da. Loqaritma y əsasdan x-a biz bir dənə a deyək. Y əsasdan x-a bir dənə a desək, onda bu gəldi oldu x-in üstü a bərabərdir y-in üstü 2 üstəgəl 1 böl a. O zaman bu birinci ifadədə də bu bizdə 1 böl a-ya bərabər olur. Çünki əgər mən y əsasdan x-a a demişəmsə, buradan da belə yazaq da. Bunu da belə yazsam ki, loqaritma y əsasdan x bərabərdir. O zaman a-dır da yenə eyni yanaşmadır. Yəni x bərabərdir y üstü a. Onda burada x-in yerinə mən y üstü a yazaram. Üstü a bərabərdir y-in üstü 2 üstəgəl 1 böl a. Bu da elədi a kvadratı bərabərdir 2 üstəgəl 1 böl a. Hər tərəfin a-ya vursam, a kubu çıx 2a çıx 1 bərabərdir 0. Bunu da yenə vuruqlara ayıraq. Vuruqlara ayrılma şəklində yazaq. Bunu bu formada yaza bilərəmmi? A kubu. Bunu belə yazacağım. Üstəgəl a kvadratı çıx a kvadratı. Bu 2a-nı da, mənfi 2a-nı da bu formada yazacağım. Minus 1. Buradan baxanda mənfi 1 olduğu görsənir. Amma yenə də hər halda yazaq. A kvadratı mötərizəyə çıxartsam a plus 1. Buradan mənfi a-nı çıxartsam a plus 1. Buradan da mənfini çıxartsam a plus 1 bərabərdir 0. Nəticədə a plus 1-i çıxartarsam a kvadratı minus a minus 1 bərabərdir 0. İndi bizə deyirdi ki, baxın a tam ədəddir də artıq. Çünki loqaritma x əsasdan y tam ədəddirsə, o zaman a da tam ədəd sayılır. Çünki bu tamdırsa, onda gərək bu da tam ola. O zaman bunu ayrı-ayrı sıfıra bərabərləşdirsəm, a mənfi 1, a kvadratı minus a minus 1 bərabərdir 0. Bunun kökləri isə irrasional etdiyinə görə biz bunu götürürük. A bərabərdir mənfi 1. O zaman loqaritma y əsasdan x bərabərdir a, hansı ki mənfi 1. Buradan x bərabərdir y üstü mənfi 1. Hansı ki buradan da gəlib alırıq. X bölü y bərabərdir 1. Xy bərabərdir 1. Bizdən də soruşduğu xy hasili idi. Doğru cavab 1. Yəni D variantı. Belə, əziz müəllimlər, ümid edirəm maraqlı suallar idi. Suallar sizin üçün aydındır. İzahlar sizin üçün aydındır. Sağ olun. Növbəti izahlarda görüşərik.